Sponsor Baku City Hospital. Kadınlar arasında en çok rast gelinen onkoloji hastalıklardan biri süt vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz kök şəkər xəstələri və xərçəng xəstəliyi haqqında söhbət aparacağıq. Qonağımız Referans Poliklinik Nəsimi filialının həkimi endokrinoloq Səlim Əhədovdur. Hoş gəlibsiz doktor. Çox bir maraqlı mövzudur. Öncə istərdim bu suala aydınlıq gətirəsiz. Bir şəkər xəstəsinin kök yaxud arıq olmasının nə fərqi var? Açığı desəm, bu dəqiqə dünyada olan şəkər xəstələrini ümumi olaraq iki qrupa bölsək ki, tip 1 və tip 2, yəni birinci tip, ikinci tip şəkərlər. Bunların içərisində birinci tip olanlar 10-20% keçmir. Yəni xəstələrimizin düşünün 80-90% tip 2 xəstələrdir. Tip 2 xəstələrin isə eyni ilə 80-90% artıq çəkil olur. Yəni artıq çəkin özü tip 2 şəkər diabetinə tutulmada bir risk faktorudur. Ona görə xəstələrimizi ümumən götürəndə təxminən 70% təşkil edən bu qrup bizim üçün çox mühümdür və bunlar bizim ən diqqət etdiyimiz qruplardır. Şəkərlə bağlantısını izah edərdiniz. Yəni çəkimizin şəkərlə hansı bağlantısı var? Belə deyim də, əslində çəki daha çox şəkərə. Şəkər çəkiyə yox da çəkiş şəkərə daha çox səbəb ola bilər. Niyə? Çünki çəkisi yüksək olan insanlarda bir çox hormonal problemlər ola bilər. Çəkisi yüksək olan insanlar yəqin ki, hər hansı qida almalarında problem yaşayırlar ki, və ya aşırı yeyirlər ki, artıq yeyirlər ki, çəkiləri artıb və ya onlarda genetik olaraq artıq çəkiyə və ya xüsusilə şəkərə yatqınlıq var. Xüsusilə bu piylənmədə yox, daha çox diabetdə genetik yatqınlıq rol oynayır. Ona görə də çəkinin yüksəkliyi sonunda müxtəlif hormonal problemlərə, hərəkətsizliyə, hərəkətsiz nəticəsində isə artan çəki bir daha artmış olur, orada bir qüsurlu dövrə əmələ gəlir. Bir də burada insulin dirənci çox mühüm rol oynayır və insulin dirənci nəticəsində isə artıq bədənimizdəki insulin normal çalışa bilmir. Nəticədə yüksək çəkili xəstələrdə şəkər əmələ gəlmə ehtimalı da yüksəlmiş olur. Bəzən kök insanlara deyəndə ki, həddən artıq çox çəkin var, bəlkə arıqlayasan, cavabı bu olur ki, bizim nəslimizdə şəkər xəstəsi yoxdur, mən narahat deyiləm. Yəni, əgər bir nəfərin ailə hekayəsində şəkər xəstəliyi yoxdursa, artıq çəkisinin olmağı yenə bir risk faktorudur mu? Bəli, risk faktorudur. Xüsusilə müəyyən yaşdan sonra bu risk faktoru olan xəstə artıq araşdırmaya salınmalıdır. Yəni, deyək ki, 40 yaşından sonra olan bir insan, əgər yüksək çəki problemi varsa, bir-iki başqa şikayətlər də var. Onlar da soruşur. Onlardan da nəsə şübhəmiz varsa, artıq mütləq şəkər üçün tarama dediyimiz şəkər üçün araşdırmaya alırıq. Bunun gizli şəkəri mi var mı, ehtimalı var mı və s. Çünki zamanında, bilək ki, zamanda da qarşısını alır. Bəs yaşla bir bağlılığı var mı bu xəstəliyə? Misal üçün, bir risk qrupu var, hansı ki, o yaş həddində insanların şəkər olma ehtimalı daha yüksəkdir. Yaşa bağlıdır mı şəkər xəstəliyi? Birbaşa yox, amma şəkər xəstələrimizin böyük əksəriyyəti, bəli, 50 yaş üzəri olan insanlardır. Çünki tip 1 dediyimiz şəkər xəstəliyi daha çox aşağı yaşlarda, uşaqlarda xüsusilə olur, amma daha yuxarı yaşlarda isə tip 2 dediyimiz qrup, hansı ki xəstələrimizin ümumi 70-80% təşkil edir. Və bunların isə daha çox tutulma ehtimalı dediyim kimi müəyyən yaşdan sonra. Ona görə ilk protokollarda, deyək ki 15-20 öncəsi protokollarda 45 yaş götürülürdü, hazırda 40 yaş. İndi isə 35 yaş üzərində olan insanlarda söylədiyimiz əlamətlərdən və ya şübhəli əlamətlərdən hər hansı biri, ikisi, üçü varsa xəstəni mütləq şəkər yönündən dəyərləndirin deyilir və protokollarımız artıq 35 yaş həddi kimi girib. Rəqəm niyə bu qədər düşdükcə düşür, doktor? Bu nə ilə bağlıdır? Şəkər xəstəliyinin artması ilə bağlıdır. Başqa bir səbəb yoxdur. Əsas səbəb şəkər xəstəliyi sürətlə artır. Sürətlə artdığı üçün biz artıq tarama dediyimiz araşdırma xəstələrini artıq maksimum dərəcədə aşağı yaşlara çəkirik. Yəni daha erkən tapa bilək ki, daha erkən qarşısını ala bilək. Bütün rəqəmin düşməsində birinci səbəb budur. Qeyd etdiniz ki, artıq çəki şəkər üçün bir risk faktorudur. Bu böyüklərə mi aiddir, yoxsa uşaqlara da bunu şamil etmək olar? Uşaqlarda da eyni şəkildə. Dünyada artıq sürətlə çəkinin artması müşahidə olunur. Uşaqlarda piylənmə artır, uşaqlarda artıq çəki problemi dünyada get-gedə artır. Bu tendensiyada artan müşahidə olunur. Səbəb, əlbəttə, biraz medianın təsiri, telefonun təsiri, tabletlərin təsiri, kompüterin təsiri, oturaq həyat tərzinin təsiri, qidalanmaların əl çatan olması uşaqlar üçün lazım olan qidaların çox zaman rahat şəkildə evə sifariş verilə bilməsi, böyük şəhərlərdə və s. bunlar uşaqlarda artırır. Bir də valideynlərin bu vərdişlərinin olması, yəni valideynlərin özünün yemək vərdişlərinin normal olmaması, uşaqların onlardan götürdüyü, görüb götürür uşaq stresimiz ailədə, eyni şəkildə
Belə deyim, uşaqlar evi bir mənada kopyalayırlar. Yəni, tərzini açırlar. Onlar nə yiyirsə, adətən uşaqlar da ümumi olaraq 70-80% onları yiyir. Bu çox mühüm. Bəzən ata-ana artıq çəkidən əziyyət çəkir. Övladlarına baxırsan, övladlar da çox kökdür. Kökəldirlər uşaqları, hesab edirlər ki, uşaqdır, heç bir problemi olmaz, böyüyənə qədər arıqlayar. Amma adətən uşaqlığında kök olan adamlar böyüyəndə dilə kök qalırlar. Yenə artıq çəkidə qalırlar. Çox az hallarda böyük biz... faizdir. Bəli. Böyük faiz var. Bəli. Bu daha çox nə ilə bağlı olur? Eyni vərdişləri böyüdükdə də davam edirlər. Eyni vərdişləri davam etdikləri üçün bu davam edir. Bir nömrəli əsas səbəb budur. Və bunu bir problem olaraq görməyənlər də var bəziləri. Yəni, məsələn, artıq çəkini və ya pilənməni xəstəlik kimi görməyən insanlar var. Çünki bunu variasiya kimi sayırlar. Bunu normanın bir fərqli variasiya kimi sayırlar ki, elə deyil. Ayrıca bir xəstəlikdir. Artıq çəkini və pilənmə özü ayrıca bir xəstəlikdir. Və mütləq bunu bir xəstəlik kimi yanaşıb xəstəlik kimi həkimə müraciət edib aradan qaldırmalı. Bəli, bəzi şəkər xəstələri də var ki, onlarda yanaşı olaraq hansısa bir ginekoloji problem olur və ginekoloqun təyin etdiyi hormon dərmanlar olur. Həmin insanlara deyəndə ki, artıq çəkim var, bəlkə az kalorili qidalanasan, deyir, mən çox az yerəm, məni kökəldən hormon dərmanlarıdır. Hormon dərmanları kökəldə bilər. Bəziləri kökəldə bilər, hamısına şamil eləməyək, xüsusi qruplar deyək ki, glukokortikoid qrupları kökəldə bilər. Tiroid müalicəsi, düzgün dozalanması kökəlmə ola bilər, amma adətən ginekoloqların istifadə etdiyi dərmanlardan belə deyək ki, yarıdan çoxsa adətən kökəldən qrupda deyil. Xüsusilə sikl üçün atılan, menstruasiya tənzimi üçün atılan 21-li, 28-lik tablet qrupları demək olar ki, çəkidə ciddi kökəlməyə səbəb olur. Bəzi şəkər xəstələri var, normal çəkidədirlər, yaxud arıqdırlar, yəni kök deyirlər. O zaman da bunu əsas gətirirlər ki, əgər çəki ilə bağlı olsaydı, arıq adamlar şəkər olmazdı, çəkinin nə əlaqəsi var? İstərdim buna onlar da ayrılmaq gətirəsiz. Onlar qısa faizlərdir. Arıq olan qruplar qısa faiz. Dediyim kimi tipçilərin içərisində arıq olan qrup maksimum 20%. 80% tipçilik xəstələrin ən az deyəm 80-90 insanlara və ölkələrə, dövlətlərə görə dəyişir. Ona görə yəni bunlar böyük faiz təşkil edir. Bəlkə onlar ətrafında gördüyü 1-2 nəfərə görə qərar verir, amma tip olaraq və ümumi statistik olaraq həqiqətən də tipçi şəkərli diabetlərin 90%-ə qədəri, 80-90 arası çəkili xəstələrdir. Arıqlasa doktor, yəni çəkini itirsə, normal çəkiyə gəlsə, bu xəstəliyin gedişatına müalicə necə təsir göstərə bilər? Bir çox, hər şey. İstər xolesterin mövzusunda, istər təzyiq mövzusunda, istər şəkərlərin tənzimlənməsi mövzusunda, istər şəkər dərmanlarının miqdarının azalması mövzusunda arıqlamaq bizə tamamən faydadır. Bəs bunun üçün bir endokrinoloq məsləhətlərinə də ehtiyac varmı qidalanmaqla bağlı? Mütləq xəstələr adətən gəldiyi zaman biz əgər artıq çəkisi varsa mütləq söyləyirik və seçdiyimiz dərmanları belə diqqət edərək sırf xəstənin çəkisini azaldan dərman qruplarından seçməyə çalışırıq. Bunu xüsusilə diqqət edirik. Xəstələrdə hətta qeyd olunub, yəni protokollarda belə çəkinin 5%-ə qədər azalması belə, ilkin çəkinin 5%-ə qədər azalması belə xəstədə görünən dəyişikliklər səbəb olur. Bunun 10%-ə qalxıldığı zaman daha effektiv olur. Deyək ki, 100 kiloluq adam 90 kilo düşərsə, 10 kilo arıqlayarsa, görünən çox ciddi dəyişikliklər olur. Yəni bunu həkim də görür, xəstə də görür. Və analizlərdə də zaten açıq-aşkar görünür, obyektiv olaraq. Orada bir nöqtəyə toxunmaq istəyirdim icazənizlə. Biz burada bu şəkər xəstələri içərisində xüsusilə müəyyən qrup xərçənglərin çox yayılması kimi bir hal var. Yəni şəkər xəstələrində bir çox xərçənglər, istər süd bəzi xərçəngi, istər kolorektal xərçənglər, yəni yoğun bağırsaq xərçəngləri, istər endometrial, yəni uşaqlıq xərçəngləri, istər öd yolları xərçəngləri, siliksiyas xərçəngləri geniş yayılıb. Ən böyük problemlərdən biri çəkisi olan şəkər xəstələrində isə bu problemin daha çox yaşanmasıdır. Məsələn, bağırsaq və məmə kanserləri, xərçəngləri, süd vəzi xərçəngləri deyək, diabetli olanlarda, diabetli olmayanlarla müqayisədə, xüsusilə çəkili diabetlilərdə iki dəfə artıqdır. Ciddi şəkildə bir fərqdir. Yəni, düşünək, bu populyasiyada iki dəfə artıqlıq, bunların hər biri insan sayısıdır. 100-200 deməkdirsə, burada artıq ciddi bir fərq var, 100 insana, 200 insan götürürüksə. Ona görə xüsusilə diqqət olunması şey, diabetlilərdə çəkiyə nəzarət olunması onların kanserdən də qorunması səbəb olur. Bir də bunun kişilər və qadınlar arasında olan müəyyən fərqlər də var. Məsələn, bəzi maraqlı məlumatlardan diabetli xəstələrdə prostat xərçəngləri daha az rast gəlir. Bu diabetli xəstələr daha çox testosteronun da azalması ilə əlaqədar olaraq, çünki testosteronun yüksəkliyi prostat kanserində rol oynayan bir amillərdən biridir. Ona görə bu müəyyən qədər sevindirici haldır. Yəni insanın arzulaması əslində ki, mən diabet olum, prostat kanser ehtimalım azalır. Xeyr, elə bir şey yox, amma dediyim kimi, diabetlərlə müqayisədə diabet olmayanlarda prostat kanseri daha çoxdur, nəinki diabet olanlarda faiz olaraq belə bir müqayisə var. Kişilər qadınlar arasında müqayisə etsək, bəli, qadınlara daha çox süd vəzi xərçəngi
ağciyər xərçəngi daha çox üstünlük təşkil edir. Kişilərdə isə prostat xərçəngi və bağırsaq xərçəngi daha çox üstünlük təşkil edir. Son dönəmlərdə xərçəngin amillərinə də baxsaq, xərçəngin bəzi amilləri var ki, bunlar geriyə alına bilən, yəni düzələ bilən amillərdir. Bizim insanımızın ən çox xəta elədiyi və diqqət etmədiyi nöqtə çəkinin, xərçəngin önü alına bilən amillər arasında ilk ikilikdə dayanmasıdır. Biri siqaretdir, digəri çəkidir. Yəni siqaretlə çəki önü alına bilən, yəni azaldıla bilən, bəli, insanın əlində ola bilən iki vacib amildən biridir ki, bu yerlərdə artıq müəyyən dövrə qədər siqaret birinci yerdə idi. Artıq çəki bu mövzuda birinci yerə keçib siqareti belə üstələyib müəyyən qədər. Bu biraz kişilərlə qadınlar arasında bəzi xərçənglərin çox və ya az yayılmasında da bu müəyyən səbəblər var. Məsələn, diabetli xəstələrdə qaraciyər, mədaltı və xərçəngləri daha çox rast gələ bilər. Kişilərdə isə qaraciyər xərçəngləri daha çox rast gəlir. Səbəb kişilərdə daha çox yeməyinə diqqət etməmələri və xüsusilə içkinin kişilərdə çox olması. Çünki alkoqolun özünün bir çox xərçənglər üzərinə mənfi təsiri var. Çünki alkoqol hepatozu artırır, alkoqol siroz verə bilər. Sirozlu xəstələrdə xərçəng riski çox yüksəkdir. Yəni siroz olanlar olmayanlar müqayisə etsək, xərçəng içə siroz xəstələri çox yüksəkdir. Bundan dolayı daha çox qaraciyər xərçəngi pilənməli olan kişilərdə daha çox rast gəlir, nəinki qadınlarda. Bu şəkildə fərqli variasiyalar, fərqli rəqəmlər var dünyada. Adətən xərçəng xəstəliyinə danışanda mütəxəssislər, misal üçün, şuanı qeyd edirlər, şua çox alan insanlarda yarana bilər, genetik faktoru qeyd edirlər, qidalanmanı qeyd edirlər və s. Amma biz ilk dəfə eşidirik ki, xərçəng xəstəliyinin birbaşa başqa bir bağlantısı da şəkər xəstəliyimiş. Tamaşaçılarımız üçün də bu çox maraqlı olar. Necə bir bağlantı var? Bu əlaqə nədən ibarətdir? Əlaqə biraz burada bəzi mexanizmlərə bağlıdır. Bir, diabetli xəstələrdə insulin dirənci olur. Burada əlavə olaraq insulinin artması, insulin hansı ki hüceyrə böyüməsini artıran bir hormondur. Bir də insulinə bənzər bir boy faktoru deyilən IGF var. Onun artması və digər böyümə faktorlarının artması, orada VEGF də var, vaskulyar qroin faktor və bunların artması sonunda hüceyrələrdə bölünmə ehtimalını artırır. Ona görə birinci növbədə səbəb rol oynayan insulin dirənci və digər boy faktorlarının artmasıdır. Yəni böyümə faktorlarında, boy deməkdə böyümə faktorlarının artmasıdır. Bunlar isə hücrə böyüməsini və hücrə bölünməsini artırır. Ona görə diabetli xəstələrdə bunlar daha zor rast gəlir. Pilənməli xəstələrdə isə əlavə olaraq bir iltihab olması, əlavə olaraq leptin, xüsusilə leptinin burada rolu mühümdür, leptin hormonunun. Leptin hormonu da pi bəzilərində hipozalamus hormonudur. Bəzən leptin dirəncinin olması da bəzi məmə, süd bəzi və kolorektal, yəni düz bağırsaq və yoğun bağırsaq xərçənglərin artmasında bir rol oynamış olur. Ona görə leptinin bu mövzuda hələ də araşdırmaları davam edir. Çünki bu şeylər üzərinə təsir var. Digər hormonlarda məsələn adiponektin var. Adiponektin tam tərsinə leptinlə antagonist təsir edir. Leptinin təsirlərinin tam əksinə uyğun davranmış olur. Bundan əlavə iltihabi sitokinlər var ki, onların da artması pilənməli xəstələrdə. Bir də hipoksiyan olması, yəni oksigen azlığının olması, bədənin yetəri qədər oksigen alabilməsi, bilməməsi. Bunlar da xərçəngin əmələ gəlməsində sırf çəkili xəstələrdə rol oynayan amillərdəndir. Yəni polietioloji xəstəlik, yəni bir çox səbəblərlə əlaqədardır. Biz standart bir səbəbin üzərinə düşə bilmərik ki, ancaq bu səbəb xərçəngə qədər xeyir. Amma bir çox səbəblər var ki, bunların birbaşa xərçəngə risk faktoru olduğu məlumdur. Bayaq söylədiyimiz kimi, genetik yatkınlıq, yəni genetik meyillik, bir, insanlarda olan artıq çəkin olması, iki, diabetin olması xərçəng etmə artırır, üç, siqaret kimi ayrıca bir risk faktoru, dörd, hətta alkoqolun belə burada bəzi xərçəng növlərini artırdığı sübut olunur. Məsələn, alkoqol pankreas xərçəngini, yəni mədaltı xərçəngini və qaraciyər xərçəngini artırmada əsas şeylərdən, səbəblərdən biridir. Hətta onu söyləyim, diabet xəstələrində alkoqol olarmı, olmazmı, bəzən bu mövzu ortamaya, gündəmə gəlir, mübahisəli. Açığı deyim, birbaşa tövsiyə edilmir. Yəni, diabetli xəstə alkoqol qəbul etsin deyə bir tövsiyə yoxdur. Sadəcə, aparılan tədqiqatlarda bir yerə qədər qadınlarda və kişilərdə 20-30-40 qrama qədər istifadəsinin hələ zərərini diabetdə sübut oluna bilməyib. Ona görə o qədərə qədər icazə kimi bir şey var. Yəni, insan içərsə, içmək istəyirsə, o qədər keçməsin deyilir. Söhbət 20-30 qramdan gedir, mililitrdən gedir. Yəni, bir rumkadan belə getmir, düşünsək. Yəni, ona görə alkoqolun istifadəsi və alkoqolun xəstələrdə dediyim kimi məsləhət görülmür, səbəb söylədiyim hallar. Bir də əlavə olaraq, alkoqol bəzən şəkər salma və qan qaraciyər yağlanmasını artırdığı üçün də arz olunmayan bir amildir diabet xəstələrində. Çünki diabet xəstələrində bəzən özündən asılı olmadan bir şəkər düşmələri olur. Bunu alkoqol bunu tətikləyir, artırır.
Ona görə xəstə normalda şəkərini saxladığı zamanlarda alkohol qəbul edərsə şəkərində düşmələr olur. Hətta bu mövzuda xüsusi diqqət olunmalıdır. Bəzən xəstələr bunu şəkərini salmaq üçün istifadə kimi bir dərman kimi çalışırlar. Qətiyyən olmaz. Çünki onun şəkəri salması sadəcə müəyyən müvəqqəti bir şeydir. Amma verdiyi zərərlər bayaq söylədiyim kimi istər qaraciyər yağlanması, istər pankreas xərçəngi, istər qaraciyər xərçəngi mövzusunda alkoholun mənfi təsirləri danılmazdır. Doktor, deyək ki, bir şəkər xəstəsi mütəxəssisə müraciət edir. O da tövsiyə edir ki, artıq çəkidən xilas olmalısan və müəyyən pəhriz belə deyək də rejimi tətbiq olunur və adam başlayır pəhrizə uyğun yeməyə, yedikcə müəyyən qədər çəkid itirməyə başlayır. Olsa ki, təsadüfən bir xərçəng yaransa onda, çevrəsindəki insanlar deyir ki, bax ac qaldı, yaxşı qidalan axırda xərçəng oldu, belə deyirlər. Buna da istəyərdim münasibət bildirəsiniz. Birbaşa əlaqəsi yoxdur. Əksinə, ümumən məlum olub ki, bədən çəkisinin normativi ilə, yəni boyu ilə hesablasaq, bədən kütlə indeksi ilə, bədən kütlə indeksi normal olan insanlarla hər bədən kütlə indeksi artdıqsa faiz artır. Yəni deyək ki, bədən kütləsi yəni artıq 83-5 kilo belə deyim, daha artıq olan insanlarda bir xərçəng əmələ gəlmə faizi 8%-dirsə, artıq 10-15 kilo olan insanlarda bu 20-30% artmış olur xərçəng riski. Daha yüksək olanlarda, yəni 80-30 və ya 40 kilo özüsü normal çəkisindən artıq olan insanlarda isə bu 60-62% çatır. Yəni bunlar statistikadır və dünyada 1-3-5 nəfər yox, söylədiyim kimi, yüzlər, minlər insanlar aparan təcrübə nəticəsində məlum olur ki, çox ciddi təsir. Yəni birbaşa mütənasiblik var. Çəki nə qədər insanın öz normasından artıqdırsa, onun xərçəngə tutulma ehtimalı bu qədər artır. Hə, bəzi xəstələr var ki, onlar, məsələn, diabetdirlər, diabet olan zaman onlarda xərçəng əmələ gəldi. Bəli. Bunlar daha diqqətli, diqqətli davranılmalıdır bunların. Məsələn, onu da söyleyeyim. Bəzilərində isə əksinə kanser olur, xərçəng olur və xərçəngdən sonra diabet əmələ gələ bilər. Xüsusilə, mədaltı vəzi xərçənglərində diabet əmələ gəlmə ehtimalı yüksəkdir. Çünki diabet üçün əsas səbəbkar olan insulin mədaltı vəzidə sintez olunur. Bundan dolayı mədaltı vəzi xərçənglərində diabet əmələ gələ bilər. Burada əsas mövzuya toxunacağım. Bir çox istifadə olunan diabetdə bəzi dərmanların da bəzi müəlliflər tərəfindən xərçəngə səbəb ola biləcəyi və ya xərçəng əmələ gətirəcək kimi bəzi ortada şayələr dolaşırdı. Xüsusilə sarı mətbuatda. Amma konkret söyləsək, şəkər dərmanlarının heç biri özü özlüyündə xərçəng əmələ gətirmir. Nöqtə, bu şəkildə. Yəni, insan yazılan şəkər dərmanı bu xərçəng verərmi məndə, verməzmi deyə onu istifadə edib etməməli, qətiyyən tərəddüd etməməli, bütün xəstələrimizə aiddir. Hətta bəzi şəkər dərmanlarının bəzi xərçəngləri azaltma yönündə müsbət nəticələr var. Bunun başına gələn metformindir. Metformin ən çox istifadə olunan şəkər tabletlərindən de, xüsusilə süd bəzi və bağırsaq xərçənglərində metformin həm xərçəngin xəstənin ömür sürəsini azaltmağa, həm də xərçəngə tutulma riskinin azalmasında rol oynayır. Yeni qruplar var, segeliti qrupları, onların da üzərində çalışmalar gedir, onların da bir müsbət tendensiya olduğu görülür. Amma digər preparatlar, digər tabletlər və insulin qruplarının heç birinin xüsusi olaraq xəstələrdə xərçəngi artırmadığı görülür. Bir qrup var, GLP bir qrup, onlar bəzi xərçənglərdə verilə bilməz. Onlar çünki çəkini azaldan xüsusi şəkər dərmanı qruplarıdır. Xüsusilə medullar tiroid xərçəngi dediyimiz xərçənglərdə, pankreas xərçəngində, MEN2 sindrom dediyimiz xüsusi bir sindrom var orada. O qruplar qətiyyən olmaz. Ümumiyyətlə kanserdə o qrup, GLP bir qrupu dediyim, heç olmaz. Çünki onlar kəskin çəki azaldır. Xərçəngdə də bildiyimiz kimi adətən çəkidə azalma gedir. Bədənin orqanları zəifləyir, xəstə ağrıqlayır. Ona görə o qrupu çox da məsləhət görmürük. Ümumi olaraq tendensiya bu şəkildədir. Son bir sualla da söhbətimizi yekunlaşdırmaq istəyirəm. Artıq çəkidən əziyyət çəkən insanlar əgər müəyyən pəhrizlərlə, idmanla arıqlaya bilmirsə, mədə kiçiltmə əməliyyatına müraciət edirlər. Bəs şəkər xəstələri də eyni əməliyyatdan istifadə edə bilərlərmi? Bəli. Əslində bu qrup əməliyyatlar metabolik cərrahiyyə qrupu sayılır. Metabolik cərrahiyyə qrupunun içərisində söylədiyim kimi istər çəkiyə görə, istər şəkərə görə müraciət edənlər aiddir. Sadəcə burada özəl nüansı qeyd edeyim. Çəkisi olan insanlara bu çox gözəl effekt verir və daha effektivdir. Diabetə xəstələrdə isə sadəcə ilk mərhələdə, xəstəliyin ilk mərhələsidirsə, xəstəliyi bir meyillik və ya yeni başlayan mərhələsidirsə, yəni mədaltı vəzinin rezervi deyirik, rezervi qorunursa o zaman effektiv olur və xəstə zaten bir güllənən, bir neçə quş vurmuş kimi bir hal olur. Yəni həm çəkisini, həm diabetini, hətta bəzi halda təzyiqini və xolesterini də normaya salmış olur. Biz bəzən bariatrik cərrahların paylaşımlarını görürük. Qeyd edirlər ki, mədə kiçiltmə əməliyyatı ilə bizə müraciət edin, şəkər xəstəliyinə xilas olun. O zaman hər şəkər xəstəsi mədə kiçiltmə əməliyyatından
şəkər xəstəliyindən azad olmur, deyil mi? Yəni bəl, bəl. Bütün şəkər xəstələrinə aid deyil. Ancaq müəyyən qrup xəstələri, hansılarsa onları öncədən təsbit edib, öncədən dəqiqləşdirib, ondan sonra əməliyyata göndərdiyim zaman effekt olur. Yəni düzgün davranmaq, seçici davranmaq və fərdi davranmaq mühümdür. Gəldiyinizə görə təşəkkür edirəm doktor, çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Referans Poliklinik Nəsimi filialının həkimi endokrinoloq Səlim Əhədov idi. Mən sizinlə sağollaşıram, efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək. Vaxtınız xeyir. Dünyada və ölkəmizdə baş verən səhiyyə xəbərlərini sizə mən, Günel İbadova təqdim edirəm. Baxaq görək, hansı maraqlı tibb hadisələrinə şahid olacaq. Şanxaydakı Fudan Universitetinin alimləri maraqlı bir kəşf ediblər. Anadan gəlmə, eşitmə əngəli olan insanlar artıq bu məhdudiyyəti tamamilə aradan qaldıra biləcəklər. Bu, elm sahəsində yenilik, innovasiya və inqilabdır deyə bilərəm. Birlikdə xəbərimizi izləyək. Alimlər anadan gəlmə karlıqdan əziyyət çəkən uşaqların eşitmə qabiliyyətini bərpa etmək üçün gen terapiyasından istifadə ediblər. Tədqiqat Şanxaydakı Fudan Universitetində aparılıb. Patientlər otof genindəki mutasiyaları səbəb olduğu otosional resesiv karlığın spesifik formasından əziyyət çəkiblər. Bu gen səs siqnallarının qulaqlardan beyinə ötürülməsi üçün zəruri olan eyni adlı zülalı kodlayıb. Terapiya üçün otof geninin işlək versiyasını daşıyan adeno-assosiativ virustan istifadə edilib. O, xüsusi cərrahi əməliyyatla xəstələrin qulaqlarına daxil edilib. Prosedur əvvəlcə sıçanlar və primatlar üzərində sınaqdan keçirilib. Azərbaycan xalqı çay içməyi çox sevir və əgər çay dəmləmə imkanı yoxsa, mütləq paket çaylardan istifadə edilir. Bəs bu paket çayların tərkibində mövcud olan plastik hissəciklərdən, böcəklərdən, DNT-si məlum olmayan müxtəlif böcəklərdən xəbəriniz varmı? Əgər yoxdursa, o zaman xəbərimizi diqqətlə izləyin. Alimlər paket çaylarda həşərat qalıqları aşkar edib. Almaniyanın Trier Universitetinin alimləri iddia edir ki, bir çay paketində vaxtı ilə bitki ilə təmasda olmuş yüzlərlə növ həşəratın izlərinə rast gəlmək olar. Böcəklər Avropa və Asiya xalqlarının ənənəvi mətbəxinin bir hissəsi deyil. Bununla belə, yerli sakinlər bilmədən mütəmadi olaraq onları yeyir, daha doğrusu içirlər. Alman bioloqları çay paketində ekoloji DNT-ni analiz ediblər. Onlar bir paketdə minlərlə həşərat növünün yüzlərlə genini aşkar edib. Alimlər bu barədə Biology Letter jurnalda məqalə dərc edib. Almaniyanın Trier Universitetindən Henry Krehenwinkel bildirib ki, bir həşəratın DNT-sinin yarpaqda qalması üçün onu bircə dəfə dişləməsi kifayətdir. DNT açıq günəşdə ultrabənövşəyi şüalarla tez məhv edilir və ya su ilə asanlıqla yolunur. Lakin əzilmiş çay yarpaqları qapalı qaldığından DNT fincana daxil olana qədər strukturunu qoruyur. Henry Krehenwinkel özü etiraf edir ki, qəhvəni çaydan üstün tutur. Çünki qəhvə dənələri qovrulur. Bu zaman isə istənilən DNT parçalanır. Paket formalı bir dəfəlik çaylarda minlərlə həşərat DNT-sindən ziyadə plastik hissəciklərin olduğu da iddia edilir. Bu barədə City Hospital-ın həkimi, gastroenteroloq, hepatoloq Türkan Aliyarva danışıb. Belə bir araşdırma aparmışlar 2019-cu il Amerikanadanın McKinley Universitetində və sübuta etdirilmişdir ki, bir paket çayın içərisində təxminən 11,6 milyard mikroplastik və 3,1 milyard daha kiçik nanoplastik parçacıqlar mövcuddur ki, bu da bir insanın bir il ərzində udduğu plastik hissəciklərin sayından qat-qat çoxdur. Belə ki, bir insan ortalama bir il ərzində 50 min mikroplastik hissəciyi uda bilir. Hansı ki, bu mikroplastik hissəciklər yəni dünyanın dörd bir yerində var, havada, suda, torpaqla, çaylarda, ən dərin okeanlarda, şişə suların içərisində və eləcə də dəniz məhsullarında da toplana bilər. Eyni zamanda istifadə etdiyimiz çay paketinin formasına da diqqət yetirməmiz lazımdır. Belə ki, piramid formalı paketlərin mikroplastiklə zəngin olma özəlliyi daha yüksəkdir və dolayısıyla əgər paketin içərisində çayı görə bilirsinizsə, yəni əmin olun ki, plastiklə zəngindir. Çünki heç bir marka, heç bir firma çay qutusunun üzərində o paketlərin plastikdən və yaxud da ki, kağızdan olduğunu qeyd etmir. Yəni, dolayısıyla markasından, qiymətindən asılı olmayaraq, hər bir paket çayın mikroplastik daşıma riski vardır. Həkim bir dəfəlik paket çayların zərərlərindən də bəhs edib.
Zərərlərinə gəldikdə isə tək bir mikroplastiklə yetinmir və bir çox kanserogen maddələr də vardır içərisində. Hansı ki, bunlar həm xərçəng riskini tətikləyir və eyni zamanda hormonal balansımızın pozulmasına gətirib çıxardır. Ən çox zərər görən orqan isə əsasən mədə bağırsaq və ağciyərlərdir. Həm nəfəs yolu ilə udulması, həm də həzm sistemi vasitəsilə udulması nəticəsində bu mikroplastik hissəciklərin immun sistemimizdə zəiflətdiyi sübuta yetirilmişdir. Ona görə də dədə-babalarımızdan qalan dəmləmə çay istifadə edərək həm ətraf mühiti qoruya bilərik plastiklərin çevrə kirliliyindən və eyni zamanda sağlamlığımızı da qoruya bilərik. Sonda doktor Türkan Aliyarova dəmləmə çayın sağlamlıq üçün daha faydalı olduğunu vurğulayıb. Torpaqdan yaranmışıq, son mənzilimiz də məhz torpaqdır. Amma maraqlısı odur ki, bütün dərdlərimizin dərmanı da məhz həmin torpaqda bitən bitkilərdir. Bu dəfə sizə zirənin çox maraqlı faydaları haqqında süjet hazırlamışıq. Gəlin, baxaq. Toxum kimi istehlak edilən qidalar arasında tanınan qara zirənin müntəzəm istifadəsi bir çox xəstəlikləri aradan qaldırır. Faydalanmaq üçün gündə bir çay qaşığı qəbul etmək kifayətdir. Bir çox fərqli istehlak növü olan qara zirənin ən sağlam qəbul forması onu birbaşa udmaqdır. Həm uşaqlar, həm də böyüklər üçün faydalıdır. Qara zirə immuniteti gücləndirir. Bu qidada olan təbii yağ turşuları güclü antioksidant tərkibə malikdir. Qara zirə zərərli sərbəst radikalların bədəndən çıxarılmasında rol oynayan antioksidant xüsusiyyətləri ilə immuniteti də gücləndirir. Asma üçün təbii həldir, ürək sağlamlığını dəstəkləyir, revmatizma xeyirlidir. Qara zirəni udmağın ən tanınmış faydalarından biri bədəni enerji ilə təmin etməkdir. Maddələr mübadiləsini sürətləndirən və enerji yanmasını dəstəkləyən qara zirə sayəsində zəiflik, yorğunluq və ya stres kimi bədəninizə təsir edən problemlərdən xilas olacaqsınız. Bugünə olan maraqlı tip xəbərlərimizi izlədiniz. Özünüzü və doğmalarınızı sağlam etmək üçün sağlamolun.az saytını oxumağı unutmayın. Sağ olun, sağlam qalın. Sponsor: Baku City Hospital.